Azərbaycan mənim vaxtsız anam oy, neçə il həsrət ilə yanar. Xəbər alsam varından birində, Nazlı Bakı o neft doxan günündə. Kim demiş ki düşmüş adam dilimdə? Qarabağ əlilləri və onların pensiya təminatı barədə çox zaman bunları ümumən birinci, ikinci, üçüncü qrup əlillər qismində bütün əlil kateqoriyasından olan insanlarla bir yerdə eyniləşdirirlər. Amma unutmaq lazımdır ki, Qarabağ əlilləri vətən uğrunda canlarını qurban veriblər və onların sayı o qədər də çox deyil. Bunların sayı 7000-dən 12500-ə qədər rəqəmlərlə ifadə olunur bu və ya digər şəkildə və hesab edirəm bu kateqoriyadan olan insanları digər kateqoriyadan olan əlillərdən ayırmaq və onların müavinətlərini çox ciddi şəkildə qaldırmaq lazımdır. O cümlədən şəhid ailələrinə ayrılan yardımların da kifayət qədər yüksək olmasını təmin etmək lazımdır. Çünki Azərbaycan torpaqları hələ işğaldan azad olunmayıb, hələ bundan sonra Ermənistan-Azərbaycan cəbhəsində nələrin olacağı barədə də heç kim konkret fikir irəli sürmür.